onu sizə göstərəcəm. Kimin kim dili gödəkdir, bax, son olaraq bunu deyim, çox yormayayım. Kimin kim gözü kölgəlidir, o gedir icra hakimiyyətindən görüşür. Çünki onu bura gəl, onu seçən odur axı. Onu Kristoya oturdu, bax, ona görə ora gelir. Mənim gümanım sizədir, sizin əlinizə gəlmişəm. 95 saylı Tərtər seçki dairəsindən deputatlığa namizəd Vüqar Əliyev növbəti dəfə seçiciləri ilə görüşüb. Tərtər sakinləri ilə səmimi söhbət edən Vüqar Əliyev seçicilərini seçkilərdə aktiv olmağa çağırıb. Deputatlığa namizəd bildirib ki, onun yeganə güvənc yeri seçiciləridir. Üzdən gəlsə mənim yanımda tanıyarsan, adını eşitmirsən, parlamentdə görmüşsünüz onun çıxışlərdiyini, bir dənə YouTube-da, bir kanalda görmüşsünüz onun səsini, görməmişsiniz siz deputat, adı olub, amma indi dedim tərtər deputat görəcək. Bunu bax belə bir iki dəfə deyəndən sonra uşaqlar dedi, valla böyle gəşək şuardır. Allahın nasıl təbii, indi də hamı deyirlər bundan gözəl şuar yox. Mən sizə söz verirəm ki, siz nəinki deputat görəsiniz, siz deputatınızla fəxr edəsiniz. Siz fəxrlə deyəsiniz ki, bax o oğlan tərtərlidir, tərtərin deputatıdır. Çünki sizin namınızı mən heç kimə verməyəcəm. Sizin yanınızda olacaq. Nə gücüm çatır, hansı səlahiyyətim varsa əlindən gəlin eləyəcəm ki, sizin səsiniz olun. Ən azından sizin problemləri qaldıracaq. Ən azından sizin mənə yazdığınız şikayətləri mən işıqlandıracaq. Dövlət hakimiyyət qarşısında, dövlət batısının qarşısında bundan çəkinməyəcəm. Məni heç həbsdən də çəkindirə bilmədilər. Mən bu qədər məhrumiyyətlər yaşatdılar, yenə də yolumdan dönmədim. İndi bu boyda səlahiyyətin sahibi olan sizcə mən dönərəm yoluna. Mümkünsüz bir şeydir. Bax, bunu sizə söz verirəm. Fragmentlər gələcək. Bu videoları orada göstərəcəklər. Bir sözünüz var, nə bax, günü bugün çatdırılası bir probleminiz varsa buyurun deyin. Ya lazımdır deyin, mən onu çatdırırım. Sizə görə ehtiyat edirsiniz, istəmirsiniz, siz ora düşəsiniz. Deyin mən qardaşınız, onu qeyd edeyim. Sonra ayrıca onunla bağlı bir çıxış edeyim, yayım. Yəni, bugün əlimdən gələn bunlardır. Sabah sizin səsinizdən, sizin gücünüzdən, mən deputat olsam, səlahiyyət əldə edəsəm, inandırım sizi ki, yəni həqiqətən görəsiniz ki, hələ indiyənə kimi görmədiyiniz bir deputat fəaliyyətini görəsiniz. Onu sizə göstərəcəm. Və görəsiniz ki, cəmadın yanında olmaq necə olur? Xalqının yanında olmaq necə olur? Alnı açıq, başı dik olmaq, dili gödək olmamaq, gözü kölgəli olmamaq necə olur? Onu sizə göstərəcəm. Kimin kim dili gödəkdir, bax, son olaraq bunu deyim, çox yormayayım. Kimin ki gözü kölgəlidir, o gedir icra hakimiyyətindən görüşür. Çünki onu bura gəl, onu seçən odur axı. Onu Kristoya oturdu, bax, ona görə ora gelir. Mənim gümanım sizədir, sizin əlinizə gəlmişəm. Mən sizin əlinizə ona görə gəlmişəm ki, mən ancaq sizin səsinizdən seçilə bilərəm. Başqa heç bir qüvvə məni o yerə gətirib qaldıra bilməz. Bax, bu qədər qardaş. Ümid edirəm. Fikrimi çatdıra bildiyim, ümid edirəm, çox yormadığım, amma indi yenə bir söhbətdir də, elə bir çay içə-içə, söhbət eləyək.